Vətən müharibəsi iştirakçısı tanınmış jurnalist Rəşad Baxşəliyev vəfat edib. O xas xəbər verir ki, o səhər saatlarında ürək çatışmazlığından dünyasını dəyişib. Qeyd edək ki, Rəşad Baxşəliyev uzun müddət Şərq qəzetində çalışıb, daha sonra Azərbaycan qəzetində şöbə müdiri olub. Qubarlığın azad olunmasına görə və tərəqqi medalları ilə təltif edilib. Allah rəhmət eləsin. Ötən gün axşam saatlarında Xəzər rayonu Zirə qəsəbəsi ərazisində münaqişə zəminində silahlı insident baş verib. Dil Mətbuat Xidmətindən Qafqaz İnfoya bildirilib ki, 1959-cu il təvəllüdlü Cavanşir Muradov mübahisə zamanı ov tüfəngindən atəş açaraq qəsəbə sakini 1981-ci il təvəllüdlü Məmməd Hüseyn Əmirovu öldürməyə cəhd göstərib. Hadisə zamanı sonuncunun atası 1956-cı il təvəllüdlü Vaqif Əmirov tüfəngdən açılan atəş nəticəsində həyatını itirib. Polislərin keçirdiyi tədbirlərlə Muradov saxlanılıb, ondan cinayət aləti olan ov tüfəngi götürülüb. Hadisə şəxsi münasibətlər zəminində baş verib. Faktla bağlı araşdırma aparılır. Zaqatalada isə 50 yaşlı kişi ehtiyatsızlıqdan ölüb. Rayonun Yuxarı Tala kənd sakini 1976-cı il təvəllüdlü Davudov İlham sərxoş vəziyyətdə yaşadığı evin pəncərəsinə təpi ilə zərbə vurub. Şüşənin ayağını kəsməsi nəticəsində qanaxma baş verib. Davudov xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb.